Bugün hazırlayacağımız bir vermişli plovdur. Vermişli plovu hazırlamaktan əvvəl, demək ki, qaynamağa su qoyuruq. Yəni ki, plovu süzmək üçün qaz sobasının üzərinə qaynamağa su qoyuruq. Demək ki, əvvəlcə tavada vermişli qovururuq. Yəni ki, qızılı rəngə çalmış olsun. İsti vermişli soyumuğa koyuruq. Yarım kilogram qovrulmuş vermişli bir stəkan düyü əlavə edəcəyik. Artıq suyumuz qaynadı. Yuduğumuz düyünü 2 qaşıq əlavə etdiyimiz suya düyünü də əlavə edib qarışdırırıq. Düyü 5 və yaxud da ki 7 dəqiqə qaynadıqdan sonra vermişli əlavə edəcəyik. Gördüyünüz kimi artıq düyümüz qaynadı. Qeyd etdiyim kimi vermişli əlavə edirik. Vermişli əlavə etdikdən sonra 3 dəqiqə qaynar vəziyyətdə, 3-4 dəqiqə bəs edəcəkdir. Qaynar vəziyyətdə saxlayırıq. Sonra isə adicə qayda ilə plovu süzdüyümüz kimi artıq vermişli plovumuzu süzürük, aşağıdan keçirdik, süzürük. Qazanın içərisinə bir və yaxud da ki 2 kürə qaşığı yağ əlavə edib, süzdüyümüz plovu əlavə edəcəyik. Daha doğrusu edirik. Üzərinə su əlavə edəcək. Demək, üzərinə su azca yəqin. Yarım stəkan su əlavə edirik. Və biraz da ki, yenə qeyd etdiyim kimi həm altına, həm də üstünə yağ əlavə edib dəmə qoyuruq. Sən onu qazmağın biraz ehtiyatlı. Sağ olun, əllərinizə sağlıq. Demək, vermişli plovu adətən toyuq çığırtması ilə və bizlərdə qiymeli ətlə, kotletlə və yaxud da ki, badımcan dolması deyirlər, yəni qiymə badımcanla və bir çox yeməklərlə hazırlayıb süfrəyə verirlər. Vermək daha məsləhətdir. Artıq yaydır, yay salatımız hazırdır. Əlbəttə ki, qatıq bizim süfrələrin bəzəyidir. Nuş olsun, kanalımıza baxın, abunə yazılın, bizdən ayrılmayın. Gördüyünüz kimi artıq qiymə badımcanımız hazırdır. Yəni, ət qiyməsi badımcanın, pomidorun, bir də biberin içərisində doldurulmuşdur. Növbəti videolarımızda bunun hazırlanma qaydasını sizlərə təqdim edəcəyik.